Beləliklə, artıq təsnifatın 5-ci rotasiyası başlanıb və biz indi kişilərin turnirində Dominik Kalingenin çıxışını gördük. 10-cu yer. Bu da o deməkdir ki, final mərhələsinə vəsiqə qazana bilmədi. Hörmətli tamaşaçılar, bizim reportajımızda Azərbaycan Gimnastika Federasiyasının mütəxəssisi məşqçi, beynəlxalq dərəcəli hakim Zəkəriyyə Muradlı da iştirak edir. Xoş gördük sizi, bir daha salamlayıram hörmətli izləyicilərimizi. Və bir qədər əvvəl Zəkəriyyə müəllim, biz qeyd etdik ki, Nikita Simonov artıq həlqələrdə, bəli, birinci yerdə finala vəsiqə qazandı. İvan Tixonov isə turnikdə üçüncü, dəstəkli atlı isə 8-ci yerdədir. Sizcə bu nəticələrə dair hansı rəy söyləmək olar? Məncə, üçüncü yerdə gedən İvan Tixonov indi digər rəqibləri də çıxışlarını başa vurandan sonra hər halda ilk 8-likdə qala bilər. Amma dəstəkli atı proqramında bu sözləri demək olmaz. Bəli, mənim fikrimcə də turnikdə İvan Tixonovun şansı daha böyükdür finala vəsiqə qazanmaq üçün. Bəli, qeyd etdiyiniz kimi dəstəkli atı elədi. Çox namlı bir çıxış idi. İkili dönmə ilə. Dominik Kalingen, İrland idmançısı 7-ci yerdədir. Və o da dayaqlı tullanış.